İTV Xəbər davam edir. Türkiyə müdafiə sənayesi lazer silahlarını uğurla inkişaf etdirməyə davam edir. Roketsan şirkətinin istehsal etdiyi yönləndirilmiş enerji silah sistemi Alka rəqəmsal dövrə uyğun məhsul nümunəsidir. Bunu Roketsanın nümayəndəsi Seyid Tunç bildirib. Qeyd edək ki, Alka elektromaqnit və lazer texnologiyalarından istifadə edən hibrid hava hücumundan müdafiə sistemidir. Həmin innovativ silah sistemi düzgün süni intellekt arxitekturası ilə hazırlanıb.